Salam aleykum qaqalar, nə tərs? Ümid edirəm ki, yaxşısınız. Bu gün nə paneli, qaqa? Təzə panel gəlib. Gözü sizə göstərdim də, tək bilən bir şeylə göstərdim. Hazır olun. Açılsın bir dənə. Ha, so. Nə yəqin başa düşdünüz qaqa? Oyunda paltar göstərən panel. Qaqa, bu nədir? Kələ düzülür. Bunu indi qurulumun göstərəcək. Bomba kimidir də qaqa. İçində ifadə var, sonra nə bilim silah deseni var, buz rəngi var. Hətta bir dənə buz rəngini də görsələk. Açılsın. Baxın, buz rəngi. Əslində yoxdur məndə, amma görsəlir. Neysə, niyə keçək qurularaq. Gəlirsiniz Chrome-a girirsiniz. Bura yazırsınız ki, Suzuki. Uşaqlar, Play Marketə girəndə Play Marketdən də yüklənir. Əgər ekrana qoyduğum xətanı baş verirsə, Chrome-a girirsiniz. Quraşdırı basırsınız. Burada yazırsınız. Aha, quraşdırırsınız burada. Bunu yükləyəndən sonra bir dənə də proqram var. Onu yükləyəcəksiniz. İndi bir dənə o proqramın adını tapıb gəldim. Play Marketə girirsiniz, yazırsınız bura. Chrome-a girmirsiniz bu arada. IG Skin Pro. Bunu yazandan sonra en üstdəkini yükləyirsiniz. Bunu. İzləyək. Mouse bu da çox yer tutmur. Gəlin, narahat olmayın. Biraz gözləyəcəksiniz. Aha. Açırıq. Açandan sonra biraz gözləyək. Aha, buradan belə surprise basırsınız, amma sonra çıxırsınız. YouTube atır bu arada bu. Çıxırsınız buradan, təzədən girirsiniz proqrama. Belə atır, atır, atır. Sonra gələndən sonra. Buradan belə gəlirsiniz bura 33 44 login. 33 44 bu arada, bunu unutmayın. Startı basırsınız. Buradan Suzuki deyir. Buradan nə edirsiniz? Gedirsiniz Suzuki'ye girirsiniz. Aha. Girəndən sonra cütləşmə, ona basırsınız. Bildiriş seçimləri. Aha, bastıq. Tərtibat seçimləri. Aha, üstə gəldi. Ayarlara girirsiniz. Ayarlar. Buradan uşaqlar, kimdə yoxdursa göstərim də necə açılır. Aha, girirsiniz telefon haqqında ya, ən altda. Orada proqram məlumatı. Buradan buraxılış nömrəsinə basırsınız biraz. 7-8 dəfə basandan sonra çıxırsınız. 7-8 basan. Sonra ən altda yaradıcı seçimlər var. Yaradıcı seçimlər. Ona girirsiniz. Girəndən sonra alta verirsiniz. Burada sazlama yerinə, burada Wave vasitəsilə sazlama. Ona basırsınız. Basandan sonra burada qoşma kodu ilə cihaza əlavə et. Ona basırsınız. Burada kod verir. Bu arada sizin öz telefonunuza görə kod verəcək. Yəni burada mənim kodumu yazmanıza ehtiyac yoxdur. 60 54 62 göndər. Nə uşaqlar, hazırdır. Siz oradan Open Suzuki buradan gəlirsiniz. Başlata basırsınız. Başlat. Başlata basandan sonra hər şey hazır. İndi girirsiniz proqrama. Starta basırsınız. Buradan hər zaman icazə ver. Start with Suzuki. Ona basandan sonra starta basırsınız. Aha, hər şey hazır. Buradan buna basırıq. YouTube atır. Təzədən giririk proqrama. Buradan uşaqlar istədiyinizi seçə bilərsiniz. Amma yedi ifadələr amma Free Fire Max üçündür. Kimdə Free Fire Max varsa edə bilər. Adi Free Fire'da eləmək olmur da. Adi Free Fire'da o ifadələri eləmək olmur. Aha, gəlirsiniz bura girirsiniz. Baxın, burada Free Fire Max var. Free Fire Max üçün, bir də adi Free Fire üçün. Buradan istədiyinizi seçirsiniz də qaqa. Mən elə bir məsələn üçün Y seçək də. Nədir bu? Buradan Y seçək. Dovşanım. Bunu seçəndən sonra Apply. Don't Buradan təzədən basırıq. Aha, so, hazırdır. So, bu qədər. İndi nə edək? Hansı silah seçək? Buradan elə bir seçək. MP40-ı. Nə deyir? Belə UMP ilə, bax belə UMP ilə bu MP40-a dönüşür də. Bax, bu UMP ilə, bu UMP ilə belə MP40-a dönüşür deyir. Buradan Apply-yə basırsınız. Oyun. Ha. Hop. So, hazırdır. İndi çıxırıq, giririk Free Fire-a. Free Fire-a girəndən sonra baxaq. Videomu dayandırıram uşaqlar. Bir dənə Free Fire-a girib açılsın, görsədən. Var, açıldı indi Free Fire. İndi nə edirsiniz? Girirsiniz karakterlərə. Buradan gəlirsiniz. Nairini seçək. Nairi. Baxın, gəlib. Nairi. Buradan köynəyi özüm taxmışam. İstəsəniz bunu çıxarda bilərsiniz. Baxın, köynəyi çıxardım elə məsəl üçün. Bu arada uşaqlar, bu nə edəcəksiniz? Bunlar göstərəcək. Qaqalar, gedib öz köynəyinizi taxmayın. Məsəl üçün bunu taxmayın. Bunu taxmayın. Nə edirsiniz? Qaqa, bunu adi seçirsiniz. Adisini. Karakterin özünü seçirsiniz. Aha, sonra çıxırıq. Nə keçək? UMP-yə. Cəbhanəliyə girək. Buradan bura. UMP. Bax, belə göstərir. Belə göstərir ha. Əlinizə qutanı seçirsiniz. Hazırdır. Baxın, hazır. Belədir uşaqlar. Neyniyək? Videomuzun sonuna gələk. Öpürəm hamınızı. Özünüzə yaxşı baxın. Sağ salamat.